Süratli kimya kursumuza hoş geldiniz. Bugün hakkında danışmalı olduğumuz mevzu nitrat turşusu ve onun tuzlarıdır. Mevzunun alt başlıkları ekrandadır. İlk önce nitrat turşusu ile tanış olaq. Bu gördüğünüz birleşme nitrat turşusudur. Burada azotun oksitleşme derecesi müsbət 5, oksijen her zaman olduğu kimi mənfi 2 ve hidrojen oksitleşme derecesi müsbət 1'dir. Soruşsanız ki, bu müsbət 5 necə tapıldı? Bu mənfi 2'ni 3'e vurursunuz, eləyir 6. 6'dan bu biri çıxırsınız ve yerdə qalır müsbət 5. Qeyd edək ki, nitrat turşusunda azotun oksidləşmə dərəcəsi müsbət 5 olduğu halda valentliyi 5 ola bilmir. Bunun da səbəbi heç də təcrübəli deyil. Azot atomunun xarici elektron konfigurasiyasına baxsanız, görərsiniz ki, orada 4 ədəd orbital, 5 ədəd elektron var. Oksidləşmə dərəcəsi itirilən və ya qəbul edilən elektronların sayı ilə təyin olunduğu üçün o müsbət 5 qiyməti ala bilir. Amma valentlik orbitalların sayı ilə təyin olunduğu üçün və azotun xarici elektron təbəqəsində 5 ədəd orbital olmadığı üçün o 5 qiymət ala bilmir. Və bu səbəbdən də oksidləşmə dərəcəsi müsbət 5 ola bilir, amma valentlik 5 ola bilmir. Burada isə biz nitrat turşusu molekulunun kürə mil modelini görürük. Burada kürələr və millər var. Millər rabitələri təmsil edir yeri gəlmişkən, kürələr isə atomların özlərini. Gəlin nitrat turşusu ilə daha yaxından tanış olaq. Burada bir quruluş formülü göstərilmişdir. Burada fikir verirsinizsə, öncəki kürə mil modelindən fərqli olaraq qırıq xəttlər diqqətimizi cəlb edir. Bu qırıq xəttlər nədir? Qırıq xəttlər delokallaşmış rabitəni təmsil edir. Yadınızdadırsa, biz rabitə bəhsində delokallaşmış rabitədən danışmışdıq. Əgər unutmuşsunuzsa, həmin video çarxı qayıdıb izləyə bilərsiniz. Delokallaşmış rabitəni qısa şəkildə təzədən nəzərdən keçirsək, iki atom arasında deyil də, ikidən çox atom arasında təsir göstərən rabitəyə delokallaşmış rabitə deyilir. Yəni, əgər rabitə məhdud sayda, yəni iki atom arasında təsir göstərirsə, buna deyirik lokal rabitə. Yox, əgər rabitə ikidən çox atoma aiddirsə, bu zaman olur delokal rabitə. Məsələn, burada bütöv xətlərlə göstərilən rabitələrimiz bizim normal rabitələrimizdir. Bir dəqiqə mən mausu tapmaq istəyirəm. Bəli. Normal rabitələrimizdir, amma bu qırıq xəttlə göstərilən pi rabitə isə delokallaşmış bir pi sistemdir. Bu pi sistemin 3 mərkəzi var. Ona görə də buna deyirik 3 mərkəzli. Mərkəzlərdən biri oksigen, digəri azot, digəri o biri oksigendir və 4 elektronlu pi sistem deyirik. Niyə 3 mərkəzli 4 elektronlu? Çünki 3 atom arasında 4 elektronun iştirakı ilə yaranan bir pi sistemdir. Bu 4 elektron hardan gəlir desəniz, onların ikisi azotun bölünməmiş elektron cütüdür, biri oksigenin tək elektrondur, biri isə digər oksigenin tək elektrondur və bunun nəticəsində belə bir pi sistem əmələ gəlir. Və bu formuldan bu formula arasında bir keçid eləmək istəyirəm. Fikir verin, burada oksigen ilə azot arasında iki qat rabitə çəkilib, burada isə belə deyək, delokallaşmış rabitə göstərilib. Bunlardan hansı doğrudur desəniz, mən sizə növbəti bir şəkil göstərərəm. Burada fikir verin, oksigen və azot arasındakı rabitələrin uzunluqları eynidir. Yəni, bu rabitədə 121 pikometrdir, aşağıdakı rabitədə 121 pikometrdir. Və bu da onu isbat edir ki, azot və oksigen arasında 2 qat və 1 qat rabitələr yoxdur. Yəni, orada həqiqətən deyilə delokallaşmış bir 3 mərkəzli, 4 elektronlu bir pi sistem mövcuddur. İndi isə alınmasından başlayaq. Laboratoriyada nitrat turşusu almaq üçün kalium nitrata qat sulfat turşusu ilə təsir edirlər. Buradan nitrat turşusu əmələ gəlir, çünki sulfat turşusu nitrat turşusunu onun duzundan sıxışdırıb çıxarır. Sənaye isə amoniakı katalitik oksidləşdirir. Platin, rodium, paladium katalizatorlarının iştirakında amoniak oksidləşir və azot monoksid əmələ gəlir. Azot monoksid oksigenlə təzədən reaksiyaya girir və azot dioksidə çevrilir. Sonra isə azot dioksid oksigen iştirakında suda həll edilir və nitrat turşusu əmələ gəlir. Qeyd edək ki, bu reaksiya eksotermik bir reaksiyadır. Və nitrat turşusu istehsalının sənaye məsələlərini aydınlaşdırdığımız bir video çarxımız var bizim. Adı ilə nitrat turşusu istehsalıdır. Google'dan aktara bilirsiniz, YouTube üzerinde yerleştirilip video çak ve 3 dakika 52 saniye arzında siz nitrat turşusu istehsalının bütün merhellerini eyanı olarak görmüş olacaksınız. Ona göre de sanayide nitrat turşusu alınmasının burada nezerden geçirmek yerine hemen video çakta işlemişik. Eğer mesleğe ise geçip hemen video çakı bu videodan sonra nezerden geçirebilirsiniz. Bəli, bu nitrat turşusudur. Bu gördüyünüz birləşmə fikir verirsinizsə bir qədər sarımtıl rəngə çalır və mən azot oksidləri bəhsində qeyd etmişdim ki, bu sarı rəngin, yəni sarımtıl rəngin əmələ gəlməsi nitrat turşusunun qismən parçalanması nəticəsində əmələ gələn NO2 qazıdır. İndi biz bunu nəzərdən keçirəcəyik.
Nitrat tuşunun formülü bilirsiniz. HNO3'dü, molar kütlesi 63'dü. Elmi adı, yani YUPAC tarafından verilmiş adı. Nitrik asit, yani nitrat tuşusu, bildiğiniz gibi sıklığı 1,51 gram bölünsün kub santimetredi. Kaynama temperaturu 83 derece Celsius ve erime temperaturu -42 derece Celsius'di. Bunları da qeyd elədik. Ondan sonra nitrat tuşusu qatı halda tüstülənir. Bu qədər, yani belə feci şəkildə tüstülənmir necə deyirlər, amma ondan tüstü əmələ gəlir. Ona görə də qatı nitrat tuşuna tüstülənən nitrat tuşusu da deyilir. Kimyəvi xassələrinə gəldik. Kimyəvi xassələrində birinci nitrat tuşusu disosiasiya eləyir. Çox qüvvətli elektrolit deyəri gəlmişkən ionlara ayrılır. Özündən bir hidrogen protonu verir və ona görə də bir əsaslı tuşu olaraq nəzərdən keçirilir. Sonra biz onun əsası oksidlərlə və amfoter oksidlərlə reaksiyalarına misal görürük. Bu reaksiyalar təcrübəli deyil. İndiyə qədər öyrəndiyimiz bir çox reaksiyaya oxşar şəkildə gedir. Və qeyd eləyək ki, nə qatı, nə də duru nitrat tuşusu metallarla qarşılıqlı təsirdə hidrogenini ayırmır. Bunu bilək. Nitrat tuşusunun bir ədəd hidrogeni var və onu ondan ayırmaq mümkün deyil. Niyə? Çünki nitrat tuşusu reaksiyalara daxil olduğu zaman metalları oksidləşdirən H müsbət ionu deyil, azotun özüdür. Yəni müsbət 5 oksidləşmə dərəcəsindəki azotdur. Ona görə də hidrogen ayrılması ilə deyil, nitrat tuşusunun parçalanması ilə müşahidə olunur bu reaksiyalar. İndi biz o reaksiyaları nəzərdən keçirəcəyik. Burada isə biz alüminium hidroksidin nitrat tuşuyla reaksiyasını görürük. Bu da təcrübəli bir reaksiya deyil və buradan da alüminium nitrat və su əmələ gəlir. Baryum karbonatı nitrat tuşuyla reaksiyasını görürsünüz. Amoniakın nitrat tuşuyla reaksiyasını görürsünüz. Amonium nitrat əmələ gəlir. Amoniak yadınızda əsası xassəliydi. Ona görə də o nitrat tuşuyla reaksiyaya girib duz əmələ gətirir. Amonium duzları yeganə duzlardır ki, onların tərkibində metal atomu olmur. Məsələn, burada amonium nitrat var. Fikir verirsiniz, sizə tərkibində metal atomu yoxdur. Burada isə biz həmin reaksiyalardan birini əyani şəkildə göstərmişik. Burada mis var. Qatı nitrat tuşuyla reaksiyaya girir. Qonur rəngli NO2 qazı əmələ gəlir reaksiyadan. Bu da reaksiyanın bir şəkilidir, təsvir olunub burada. İndi isə xüsusi xassələrinə keçmək istəyirəm nitrat tuşusunun. Nitrat tuşusunun birinci xüsusi xassəsi odur ki, nitrat tuşusu işığın təsirindən və normal otaq temperaturunda tədricən parçalanır və NO2 qazı əmələ gətirir. Və mən az öncə dedim, nitrat tuşusuna sarı rəngi verən məhz bu qazdır. Cüzi miqdarda əmələ gəlib nitrat tuşusunun özündə həll olduğu üçün nitrat tuşusuna məxsusi sarımtıl rəng verir məhz bu NO2 qazı. İndi isə fosforun qatı nitrat tuşusuna reaksiyasına baxırıq. Buradan NO2 alınır. Fosforun duru nitrat tuşusuna reaksiyasından isə NO alınır. Bunu da qeyd eləyək. Burada C6H6, yəni benzoldu. Nitrat tuşuyla reaksiyaya girir. Qatı sulfat tuşusunun iştirakında yeri gəlmişkən və buradan fikir verirsinizsə, NO2 qrupu üzv birləşmə molekuluna daxil olur. Və bu reaksiyalara deyirlər nitrolaşma reaksiyaları. Niyə nitrolaşma? Çünki nitro qrup, NO2 qrupu üzv birləşmə molekuluna birləşir və üzv molekulu nəyinir? Nitrolaşdırır. Ona görə də bu reaksiyalar adlanır nitrolaşma reaksiyası. Bu isə qara barutun yanma reaksiyasıdır. Qara barut bilirsiniz, bildiyiniz həmin o barutdur. Onun tərkibinə kalium nitrat, kömür və kükürt daxildir. Faizlərə gələndə isə kalium nitrat 75% təşkil edir onun tərkibində. Kömür 15%-dir və kükürt isə cəmi 10% təşkil edir. Burada isə biz onun bəzi maraqlı xüsusiyyətlərini vermişik. Məsələn, enerji sıxlığı 3 megajol bölünsün kiloqramdır və ya yanmadan sonra əmələ gətirdiyi yanma məhsulları və ya tərkibi var. Əgər maraqlı gəlsə, bunlarla da videonu saxlayıb özünüz tanış ola bilərsiniz. İndi isə nitrat tuşusunun metallarla qarşılıqlı təsirinə baxırıq. Belə bir cədvəl verilmişdir. Burada metalların fəallıq sırası verilib. Yuxarı hissədə fikir verirsiniz, litiumdan qızıla qədər. Aşağıda isə qatı nitrat tuşusu və duru nitrat tuşusuna uyğun alınacaq məhsullar verilib. Əvvəla qeyd eləyək ki, platin və qızıl nə qatı, nə də duru nitrat tuşusu ilə reaksiyaya girmir. Onlar yalnız, aşağıda qeyd eləmişik, nitrat tuşusunda həll olmasa da çar arağında, yəni nitrat və xlorid tuşlarının qarışığında həll ola bilirlər. Bunu başdan qeyd eləyək. İndi isə cədvəlin içərisinə gələk. Qatı nitrat tuşusu litium-kalsium arasındakı metallarla reaksiyaya girəndə NO2 qazı əmələ gətirir. Maqneziumdan nikelə qədər olan metallarla reaksiyada NO qazı əmələ gəlir və quruğuşundan gümüşə qədər olan metallarla reaksiyasında isə NO2-ni əmələ gətirir. Duru turşuya gəldiyimiz zaman isə birinci aralıqda reaksiya çox mürəkkəbləşir, qarışıq məhsullar alınır, ona görə də konkret məhsul yazmaq mümkün olmur. Bu hissədə isə konkret məhsul yazmaq olur, lakin bu konkret məhsul
daha doğrusu həmin konkret məhsulun çıxımı metalın sıradakı yerindən, temperaturdan və turşunun qatlığından asılıdır. Bu hissəni biraz istəyirəm aydınlaşdırım. Burada fikir verin, NH3-də azotun oksidləşmə dərəcəsi, mən qələm götürüm, onu bir qeyd edək biz orada. NH3-də azotun oksidləşmə dərəcəsi bilirsiniz ki, mənfi 3-dür. Azotda bilirsiniz, oksidləşmə dərəcəsi 0-dır. N2O-da isə oksidləşmə dərəcəsi nədir? Oksigen əgər mənfi 2-dirsə, azota düşür nə? Müsbət 1. Bəli, bir təhər yazdıq. Bəli, müsbət 1 də burada. İndi fikir verin. Burada daha dərin reduksiya harada gedir? Daha dərin reduksiya təbii ki, amoniakda gedir. Yəni, metal əgər daha fəaldırsa, məsələn, magneziumdursa, eyni şəraitdə amoniakın çıxımını daha çox artırır. Çünki azotu daha çox reduksiya eləyə bilir. Əgər metal pasivdirsə, məsələn, nikeldirsə, bu sırada onda eyni şəraitdə N2O-nun çıxımı daha çox artır. Çünki metal işini tam yerinə yetirə bilmir və nitrat turşusunu tam reduksiya eləyə bilmir. İndi təsəvvür eləyək ki, metal eynidir, turşunun qatlığı dəyişir. Məsələn, magneziyum qatı turşu ilə reaksiya girdiyi zaman turşu çox olduğu üçün yenə magneziyum işini görə bilmir tam və bu zaman N2O-nun çıxımı artır. Əgər turşunun qatlığı azalırsa, bu zaman magneziyum reaksiya nəticəsində amoniakın çıxımını artırır. Yəni, gördüyünüz kimi, turşunun qatlığı azaldıqca amoniakın çıxımı uyğun olaraq artır. Və bir də qeyd eləmək lazımdır ki, burada temperatur da burada vacib amildir. Temperatur artdıqca reduksiya daha da dərinləşir, yəni amoniakın çıxımı artır. Qısası, əgər siz tam reduksiyaya nail olmaq istəyirsinizsə, yəni amoniakın çıxımını maksimum istəyirsinizsə, bu zaman metalı fəal götürürsünüz, turşunu duru götürürsünüz və daha duru götürürsünüz. Yəni onsuz da biz duru turşulardan danışırıq, bunu burada qeyd eləmişik. Turşunu daha duru götürürsünüz və temperaturu yüksək götürürsünüz. Bu üç amili təmin etdiyiniz zaman siz amoniakın çıxımını artırmış olursunuz. Və bunun tərsi amilləri təmin edirsinizsə, yəni metal pozitivdirsə, turşu nisbətən qatıdırsə və temperatur aşağıdırsa, bu zamanda N2O-nun çıxımı artmış olur. Və burada biz nəyi göstərdik? Duru nitrat turşusunun pasiv metallarına reaksiya məhsulunu, bu da NO-dur, bunu da burada qeyd elədik. Aşağıda biz sizə bəzi reaksiyalar vermişik və bu reaksiyaları özünüz nəzərdən keçirəcəksiniz. Cədvələ əsasən bunların xarakteri xüsusiyyətlərini araşdırın, videonu burada saxlayıb baxa bilərsiniz. Gəldik ən maraqlı hissəsinə, nitrat turşusunun təyini və tətbiqinə. İlk öncə nitrat turşusunu təyin etmək üçün NO2 qazı var, qorur rəngli NO2 qazı. Onun alınmasına əsaslanır nitrat turşusunun təyini əsasən. Məsələn, mislə reaksiyaya girdiyi zaman NO2 qazı əmələ gəlir. Əgər əlinizdə nitrat turşusunun qələb metal duzu varsa, məsələn, kalium nitrat, bu zaman onu mis iştirakında qat sulfat turşusunun təsirinə məruz qoyursunuz və yenə də həmin NO2 qazı əmələ gəlir. Və bu NO2 qazı bax, bu şəkildə bir mənzərə əmələ gətirir. Fikir verin, həmin NO2 qazı da əmələ gəlib reaksiya nəticəsində və havadan ağır olduğu üçün bu şəkildə aşağı doğru yayılıb onu özünüz görə bilərsiniz. Tətbiqinə gəldiyimiz zaman nitrat turşusunun 80% gübrə istehsalına sərf olunur. 4% boyaların alınmasında, poliamidlərin alınmasına 3%, poliuretanların alınmasına isə 3% yenə də sərf olunur. Və digər bütün tətbiq sahələri nitrat turşusu sərfiyyatının 10%-ni təşkil edir. Burada isə biz nitrat turşusunun parçalanma duzlarının daha doğrusu parçalanma məhsullarına nəzər yetirəcəyik. Burada fikir verin, yenə də bir sıra verilib, metalların fəallıq sırası və metalın sıradakı mövqeyinə görə onun duzu başqa cür parçalanır. Məsələn, metal tutaq ki, kalium nitratsa, kalium metalının duzudursa, misal üçün kalium nitratsa, bu zaman parçalanma başqa cür gedir, ya da ki, magneziyum nitratsa, tamam başqa cür. Və metalın mövqeyi dəyişdikcə, ümumiyyətlə, duzun parçalanması başqa cür gedir. Gəlin, indi bunu aydınlaşdıraq. Əvvəla, mən yenə qələmi götürmək istəyirəm buradan. Qeyd eləyək ki, litium istisnadır. Litium fikir versinizsə, bizim sıranın içərisində yoxdur. Və qeyd eləyirik ki, kalium-kalsium metalları, yəni bu hissədə olan metallar, parçalanan zaman metalın nitriti və oksigen əmələ gətirirlər. Buna fikir versiniz. Magneziumlə mis arasında yerləşən metallar, yəni bu hissədə mis də daxil olmaqla, bu hissədə olan metallar parçalananda metal oksidini, NO2-ni və O2-ni əmələ gətirirlər. Və metal pasiv metaldırsa, yəni civə ilə platin arasında yerləşirsə, yəni burada yerləşirsə bu aralıqda, bu zamanda biz metalın özünü, NO2-ni və O2-ni alırıq. Bu da bu şəkildə qeyd olunur.
İstisnalar demiştik. İstisnaları keçmeden önce hərəsinə ait bir misal verək. Misal üçün burada kalium nitrat görürsünüz. Kalium nitrat parçalanır və kalium nitrit və oksigen əmələ gətirir. Niyə? Çünki kalium birinci aralıqda yerləşir. Qurşun nitrat parçalanıb, qurşun oksid NO2 və O2 əmələ gətirib. Niyə? Çünki qurşun fikir versinizsə ikinci aralıqda yerləşir, yəni bu cür parçalanır. Və üçüncüsü isə gümüşdür. Gümüş özü oksigen və NO2 əmələ gətirir. Niyə? Çünki bu da üçüncü aralıqda yerləşən bir metaldır. Burada isə biz nə görürük? Lityum nitrat görürük. İstisna idi, qeyd eləmişdik əvvəlcə. Lityum nitrat xüsusi hal kimi parçalanır və lityumun oksidini, NO2-ni və oksigeni əmələ gətirir. Amonium nitrat spesifik bir haldır. Metalların fəallıq sırasında yoxdur. Ona görə onun parçalanmasını yadda saxlayın. Amonium nitrat parçalanarkən N2O və su əmələ gəlir. İndi isə təbiətdə azot dövranı qısa şəkildə nəzərdən keçirək. Bilirsiniz ki, azot dövranı iki əsas prosesdən ibarətdir. Nitrifikasiya və denitrifikasiya. Nitrifikasiya nədir? Nitrifikasiya azotun birləşmə tərkibinə keçməsidir. Yəni hava azotunun müxtəlif birləşmələr şəklində sərf olunmasıdır. Buna nitrifikasiya deyilir. Və denitrifikasiya isə azotun üzü birləşmə tərkibindən atmosfer azotuna çevrilməsidir. Əsas proses bunun üzərində qurulub. Nitrifikasiyanın və denitrifikasiyanın müxtəlif yolları var. Fikir verirsinizsə, havada şimşək çıxan zaman biz o reaksiyaları nəzərdən keçirmişdik yadınızdadırsa. Deməli, azot oksigenlə reaksiyaya girir, NO əmələ gətirir. NO oksigenlə təzən reaksiyaya girir, NO2-ni verir. NO2 suda həll olur və nitrat turşusu əmələ gətirir. Nitrat turşusu yağışlar şəklində yerə yağır və bundan sonra bu proses davam edir, yerdə reaksiyalara daxil olurlar və azot müxtəlif birləşmələrin tərkibinə daxil olur, sonra üzü birləşmələrin tərkibinə daxil olur və s. Burada qeyd olunmalı olan bir şey var ki, paxlanlı bitkilərin köklərində bakteriyalar var. Həmin bakteriyalar azot fiksə edən bakteriyalardır. Hava azotunu, yəni atmosfer azotunu birbaşa mənimsəyib, onu üzü birləşmələrin tərkibinə daxil edə bilərlər. Bu qeyd elədiyimiz proseslər əsasən bioloji proseslər olduğu üçün biologiyanın tədqiqat obyektidir. Biz isə əsasən bu qədərini bilmək yetərli olacaq deyə düşünürük. Və biz burada video çarxımızı bitiririk. Quiz yaddan çıxmır, quiz işləyirsiniz. Əgər nəticəniz 80%-dən aşağıdırsa, qayıdıb video çarxı bir daha izləməyinizi məsləhət görürəm. Növbəti video çarxlarda görüşənə qədər diqqətiniz üçün təşəkkür edirəm. Sağ olun.